kalbe yarar. Her lalenin var halıda, ay Halide, Halide, Halide. Her lalenin var halıda, ay Halide, Halide, Halide. Vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Sizi xoş gördük bizim efirimizdə. Xoş gəlmişsiniz. Danışır musiqiyə hər kəsi. Bizə baxan bütün tamaşaçılarımızı salamlayıram. Ailə üzvləriylə, doğmalarınızla və ya dostlarınızla bizi izləyirsiniz. Valla nə xoş bizə. Öz adıma, məni müşahidə edən Şərqin Bərqi adına çox sevinirəm. Bütün heyətimiz, Danışır musiqinin bütün kollektivi sizi salamlayır. Mən də bu salamları sizə çatdırmaqdan çox xoşbəxtəm mənim əzizlərim. Baxırsınız bizə. Yox, əgər vaxtınız yoxdursa, həftə sonları saat 23:00-da bizi izləyirsiniz. Demək, o zaman bizim veriliş efirə gedəndən bir gün, uzaqbaşı iki gün sonra internet üzərindən, YouTube-dan bizi izləyə bilərsiniz. Əziz, dəyərli qonaqlarımızla bir yerdə çalışırıq musiqimizin adına layiq elə. Sizin üçün gözəl mahnılar, gözəl musiqi ifa eləyək, əzizlərim. İlk olaraq bir Telman Acıyev musiqisi ilə başladıq, Pərvin. Rövşən müəllim, minnətdarım sizə, təşəkkür edirəm əziz dostlarımız. Fikrət Qocanın sözlərində ruhu şad olsun. Hüseyin Ağa Hadiyevin repertuarından idi. Hər mahnının üç müəllifi var da. Sözlər, musiqi və ilk ifaçısı, yəni müəllifə yaxın adamlardır. Onlara da Allahdan rəhmət diləyirik. Belə insanların mahnıları, belə sənətkarlarımızın mahnıları həmişə yaşayır. Bax, görürsünüz. Proqramlarda ifa eləyirik, tədbirlərdə ifa eləyirik, nə bilim, açıq konsertlərdə ifa eləyirik. Hər zaman deyirik bu sözü biz musiqçilər. Sizin də dilinizdən deyirəm bunları, Pərvin. Elə bir bugün yazılıb və bugün üçün yazılıb. Bax, belə, əziz tamaşaçılarımız. O ki, qaldı bugünkü qonağımıza. Hə, bugünkü qonağımız illər əvvəl bizimlə bir yerdə bir müsabiqədə çıxış elədi. Nə cür çıxış elədi? İştirakçı kimi. Sonra tez bir zamanda gördük onu səhnəmizdə, efirlərimizdə və səsi də çox maraqlı bir səsdir. Kimsəyə bənzəməyən səslərdəndir. Köhnə məktəbi
belə deyərdim, özündə əks etdirən səslərdən, sədalardan biridir. Beləliklə danışır musiqidəki bugünkü qonağım Azərbaycan Respublikasının əməkdar artisti Xəyyam Mustafazadə. Gözlerim yaşlı gala. Bu kızları gözüne bak, yalan yalan sözüne bak. Oğlanları yoldan eyle, hayasına yüzüne bak. İnce ince beline bak, danışmakla kan eyleyen sözlerine diline bak. Bu kızların teline bak, ince ince beline bak, danışmakla kan eyleyen sözlerine diline bak. Vuruldum gözlerine ben, düzlüğümü yapardılar. Ayrılmak olmur gözlerinden, yüreğimi kopardılar. Vurdum gözlerine ben, düzlüğümü yapardılar. Ayrılmak olmur gözlerinden, yüreğimi kopardılar. Gözlerine yamandı, canım o da yandı. İçimde tufandı, bir sevgi oyandı. Gözlerine yamandı, canım o da yandı. İçimde tufandı, bir sevgi oyandı. Gözler gözler baldı baldı, gözler gözler o da saldı. Gözler gözler baldı baldı, gözler beni o da saldı. Gözler gözler baldı baldı, gözler gözler o da saldı. Gözler gözler baldı baldı, gözler beni o da saldı. Ay sağ ol, sağ ol, teşekkür ederim. Hoş gelmişsin, hoş gelmişsin. Bir daha hoş gördüm müzikçilerimizi. Salamlıyorum. Bir daha hoş gördük. Aziz, değerli, sənətkar, insan. Sağ ol Aziz, hoş gelmişsin programımıza. Çok şadım seni görmeyime. Buyur eyleş, bir rahat söhbət eləyək. Ne inirsən, ne var, ne yok. Haralardasan, ara sıra görürüm seni. Müəyyən tədbirlerde ama açıq görüşürüz. Ekranlarda az görürüm. Çox sağ ol dəvətinə görə, tamaşaçılar buradan salamlayıram, hər birinizi xoş gördük deyirəm, mənim üçün çox xoşdur bugün burada bu cür sənətçilərlə, bu cür sənətkarla sağ ol, var olasan. İşlərlə bağlı artıq vətənimizdəyik, artıq iş görürük, artıq ansambalim var. Mən 2 il yarım demək olar ki burada olmadım, xaricdə oldum, orada hansı yaşadım. Elə pandemiyadan əvvəl 2018, 2000, hardasa 21'e kimi.
2 il, 3 ayda artısı olmadım. Ama artık Azerbaycan'dayım. Artık fəaliyyətimi devam ettiririm. Müdafiə Nazirliyinin əlahiddə nümunə var kesinin baş salistiyem. Aa, ne güzel, çok güzel. Onlarla 1-2 dənə layihə eləmişik. 68 nəfəriyik. Bütün kollektiv bütün kollektiv salistlərindən bir yerdə. Ancaq musiqiçilər. Ancaq musiqiçilər. Orkestrin üzvləri. Onlarla Odlar Yurdunu elədim. Odlar Yurdu mahnısı. Sözləri Nəbi Xəzri, musiqisi Müslüm Maqamayeva aid olan. Yani onu ilk öncə Rəşid Beybutov mahnı teatrında simfonik orkestrindən ilk olaraq orada elədik. Daha sonra yeni aranjumanda bizim orkestrin müşahidiyle. İndi də Qara Qarayev adına simfonik orkestrda onlar da ayrıca həmən mahnı aranjuman elədilər. Nə yaxşı, çox gözəl. İndi şükürlər olsun. 3 aranjuman içindən də çıxış edirəm. Başlayanda bir papuri ilə başladı. Maraqlı repertuar idi. Çox sağ ol. Ruhu şad olsun Səməd Səmədovun repertuarından var idi. Mən çox belə doğma mahnılardır deyə onları öz papurimdə səsləndirdim. Allah can sağ versin birinci Niyamətdin müəllimin müəllif olduğu mahnı idi. Daşlı qala. Ondan sonra oxudun, bir neçə mahnılar oxudun. Çox yaxşı alındı. Öz ansamblı yaratmışam. Buradan da elə bütün musiqçilərimi salamlayıram. Pərvin yoxdur orada. Pərvin yox. Bizim Pərvin, hə, maşallah. Pərvin, çünki gənclərə çox dəstəkdir. Gənc ifaçılar olanda. Mənim dostum Aşın Abdullayevın Adiva orkestrında çalışır. O da baş solistdir, həm də rəhbəridir. Amma əsas buradadır da, bilirsən. Həm də sizcə rəhbəridir. Rəşad İlyasovun Şərqin Bərqi heyətində, ansamblində, bəli. 2006-cı ildə, Akşində də demişdim bu məqamı. İstəyirəm elə səndə də söyləyim. 2005-də. 2005-də. 5-də, 2006-da bitdi. Bitdi. Hə, Allah can sağlığı versin. Brilliant xanım, bizim gözəl sənətkarımız. Azərbaycan xalq artisti Brilliant xanım Dadaşovanın bir layihəsi var idi. Çox maraqlı bir layihə idi, açığın sənə deyim. Və bir çox ifaçıları ora cəlb eləmişdi, əziz tamaşaçılar, mən də o sırada idim. Hə, və bizim protejələrimiz var idi da, belə deyək, sən kimi ilə işləyirdin? Mən hələ Brilliant xanımla. Sən Brilliant xanımla idin, Hətta müsabiqədən sonra da... Bu müsabiqədən aslan payı düşüb sənə. Bəli, hətta müsabiqədən sonra da haradasa bir 3 il, 3 ilə yaxın Brilliant xanımla bir yerdə çalışdıq. Bir yerdə tədbirlərə getdik. Orada Akşın Abdullayev də var idi. Orada Elgün Hüseynov mənimlə çalışan dostumuz. Elgün indi maşallah səhər şovsundadır radioda. Eşidirəm səsini. Son zamanlar aktyorluğu da var. Əslində o aktyor deyincə, Sənət İnstitutunun aktyorluq fakültəsini bitirmişdi. Və səsi də öz yerində. Gözəl səlist ifası var. O layihədən çox gözəl ifaçılar çıxdı. Sağ olsun Brilliant xanım. Sağ olsun Brilliant xanımla çalışan bütün ifaçılarımız. Sən də bax, o müsabiqədən yadda qalan ifaçılardan birisən. İndi sənin işlərinlə biraz tanış olduq. Bir ifa istəyəcəm səndən, Xəyyam. Ondan sonra söhbətimizin digər bir məqamı var, ondan danışarıq. İfa edək düzünə qalsa, bu gün elə Səməd Səmədovu yad elədi. İstəyirəm ki, Rüfət Mehdiyevi də bir yad edək. Darıxdın. Onda gözü nəvəli. Hə, onun repertuarında gözəl. Özü bu mahnı elə maraqlı mahnıdır ki, bir çox tərzlərdə özün tapır. Həmişə də yaşayacaq. Həmişə də yaşayacaq. Buyur əzizim. Kalmışam darıktım.
gene sensiz bu akşam. Bu senli dünyamda sensiz kalmışım. Sağ ol, sağ ol. Teşekkür ederim. Pervin, sen de sağ ol. Minnettarım. Çok maraqlı alındı senin ifanda bu. Çok sağ ol. Pervin, ifa tərzində fərqliliği var idi. Nəqarətlərdə biraz gecikmələr, biraz gecikmələr. Amma tembirinə çok güzel uyuşur bu mahnı. Bunu yazdırmısan da, Lenin? Yox, həmişə. Bu canlı ifa elədin. Sən bunu ses yazısı kimi de olsun. Məncə radyolarda... Hər dəfə, çünki belə mahnıdır ki, adamın belə bir ilə... Başqa cür oxuyur adam. Götürür, aparır deyə ona görə, hər dəfə başqa-başqa alınır deyə ona görə. Zapis haradasa adamı, belə deyək də, biraz çərçivəyə salır ona görə. Amma yox, biraz o necə deyim, belə qalır da, düzdür. Burada da ifaların qalır, yüklənir, biraz əvvəl söylədim, YouTube-a və s. və yalaxır, amma səs yazısı olmağı da yaxşıdır, səsinə çox uyğun düşür. Bir də sənin səs tembri nələdir ki? Ruhu şad olsun, Müslüm Maqamayev mahnıları da səndə çox maraqlı alınır. Belə oldu da, yəni, əsas elə mənim sənətimdə onun mahnılarıdır. Yəni, belə deyək də, dövlət sənətçisi olmağımın səbəbi elə məhz odur ki, Müslüm Maqamayevın məhz mahnılarından, belə deyək də, bəhrələnməyim var.
Fəhlələnmişəm əlbəttə ki. Neçə mahnısını oxumusan? Hamısını demək olar ki. Mən istəyirdim, sən onun mahnılarından ibarət bir albüm də hazırlayasan. Bax, səndə baza var, deyirsən, bana nə deyirəm, deyirsən, oxumusan da. Bir hazırla bir repertuar. Fikirləşəm. Çao, Bella, çao, Bella. Oxumusan onda. Ona nəti, son zöniyyat Maraqlı olar. Söz gəlmişkən, indi onun repertuarından nə oxuyaq? Mavi əbədiyyət, yoxsa ki, Zabit Melodiya Lübvi. Gəl uşaqlarla, musikçilərlə bir yerdə, o more, more. Sən dediyin kimi o mahnını oxuyaq. Olar mı? Olar, əlbəttə. Ha, buyur Xəyyam, buyur. Летит из груди. О, море, море, это мы скалам, и ненадолго, а там лишь припой. Море, возьми меня в дальние дали, парусы малы вместе с собой. Грустные звезды, поисках ласки, сквозь синюю вечность летят до земли. Море навстречу детские сказки на синих ладонях несет корабли. Sağ ol, Xəyyam, sağ ol. Xəyyam, səsin çox gözəldir. Yanaşman da çox duyğulu, çox fərqli. Arada mənə elə gəlir, özün bilə-bilə oxşadırsan səsini, rəhmətliyin səsinə, yoxsa necə? Yox. Oxşarlıq təbiətdən gəlir. Təbiətdən gəlir və belə deyək də, Müslüm Maqamayevin, Allah qəni qəni rəhmət eləsin, səsi bariton olub, məndə baz baritondur. Yəni, Müslüm müəllimdən 2 ton daha aşağıdır səsim, həşdə 3 ton daha aşağıdır səsim. Daha bəmdir. Daha bəmdir, bəli. 13 yaşımdan artıq məşğul olurdum konservatoriyada. Mənim səsim diskant idi. Çox G səsim var idi, labirtinoları etidirdilər mənə. Daha sonra ən böyük arzum Rəşid Beybutov kimi ifa eləmək idi. Amma səs tellərim, qurban olduğum Allah belə səs telləri verdi deyə, ona görə də hər zaman artıq belə deyə də məşq üçün,
düzgün qulaq asmaq üçün bizdə belə səsə malik olan məhz Müslüm Maqamayev idi deyə. Ona görə də onun repertuarına, ona istinad elədin əsasən. Bəzən mənə elə gəlir ki, müəyyən bir məqamlar var. Daha çox piano oxuyursan, biraz pıçıltılı səslənən və yaxud orada recitativə biraz üstünlük verirsən. Mən bu mahnıda isə orada sənin daha çox öz xəyyamlığın biraz qulağıma dəydi. O da çox gözəldir ya. Yəni bir insandan bəhrələnmək, bir məktəbi götürmək. Məsələn, əziz xalq artistlərimizdən biri Emin Ağaları bunu çox gözəl bacarır. Məsələn, Müslüm Maqamayevin bir ustad kimi ondan bəhrələnir, amma onun fərqli səs tembri var. Estradaya daha eləyir, yaxın. Hə, bəli. O fərqli. Ona görə dedim, səndə də bu arasıra özünü bu fərqliliyi göstərdi məndə. Əlbəttə ki, bu mahnı ifa eləmək üçün səs yetişməlidir. Yəni ay sağ ol. Belə deyək də, tenor tam səsi otursun deyə, özünü hiss eləsin deyə, diafragması hiss eləsin deyə 33 yaşında, 34 yaşında artıq tenor tam olaraq ifa eləyə bilir. Oturuşur, səs o orqanizmdə özünü tapır. Bariton səs 40-43 yaşına kimi hardasa özünü yerini tapır. Bas səssə 60 yaşında öz səsini yaxşı tapır. Bəli, mənim elə 30. Sevindirdin bizi lan. Mənim bir 30 il var, gəlir səsi belə aç olsun. Pərvin, mənim yadımdadır o vaxt, mən musiqi məktəbində fortepiyanaya getmişəm də, oxuduğum mahnılarda tanallıqlar ən azından, lap nə qədər yaşım az olsa da, yadımdadır. O vaxt ki, məsələn, sevilən mahnılar, Azərbaycan televiziyasında baxırdıq, bizim ifaçılarımızı görürdük və əsasən lirik mahnıları elə o vaxt oxumuşam. Zil tanallıqlar idi, amma mənim yadımdadır ki, sonra-sonra bu keçid dövrü ki oğlanlarda olur, orada bir səsim düşdü aşağı. Əlbəttə. Mən onda demək olar ki, 2 il oxumadım. Mənim müəllimim qoymadı. Hələ müəllimlə ağzımı açmağa belə qoymadı. Niyə? Çünki həmən dönəmdə səsi itirmək olar. Bəli. Amma muçanda eləmək lazımdır. Bu 2 il ərzində ağzımı açmasam belə o muçandanı eləmək lazımdır. Yəni bunu da muçanda burada. Bəli, bəli. Birdən tamaşaçılar bilməz. Səs telləri dəyişir. Müxtəlif səs çalışmalardan biridir. Çalışmalar da, amma ağzı bağlı ki, səs tellərinin belə deyil. Biraz burun tərəflər üçün də biraz keçərlər. Maskada da, hə, ifa üçün. Hərfləri üçün. Mənə ilk qulaq asanda necə oldu 13 yaşımdan konservatoriya getdim? Hüseyin Əliyev. Allah ömür versin, mənim ilk müəllimim olub, opera baletin quruluşu rejissoru olub. Fidan Hacıyevan müəllimidir, Fərid Əliyevin müəllimidir və Fidanla bir yerdə elə bir ki, biz o artıq tələbə idi, institut tələbəsi. Mən isə məktəbdə oxuya-oxuya artıq gəlirdim, məşq edirdim. Nə yaxşı. Məsələn, o yaşlarda müəllim yanına valideynlərin çox yaxşı fikirləşiblər və yaxud özü... Yox, necə oldu? Heç evdə xəbərləri yox idi ki, mən ifa edirəm. 9-cu sinifdə məktəblər arası birinci yer götürdüm. Sevgili Canan ifa elədim. Bir də üzüyümün qaşıq. Tək getmişəm, tək. Ha, müşahidsiz oxumuşam. Müşahidsiz akapella ifa eləmişəm. Gecə evə zəng gəldi, rəhmətli atam götürdü telefonu, dedi ki, bəs təbrik eləyirik, Ürünlərvizi rəhmət. Təbrik eləyirik, oğluz birinci yer götürüb. Nə, harda, nə var? Şaxmat üzrə götürüb. Çünki o vaxtı gedirdim şaxmata. Dedilər, bəs oxuma üzrə, xəbərimiz yoxdur, dür, yox. Atam da Arif Babayeva buradan atəşli salamlar. Apardı Arif müəllimi yana, qızını elə bir ki, dəstəyirdi Medinçüdə. Tanış idi, Arif müəllim səsimə qulaq asan kimi dedi ki, bu yana muğamlıq deyil. Bəli. Yəni Hüseyin Əliyevin yanına getsə, məsləhət oradadır. 13 yaşımdan artıq başladım fəaliyyətə, belə deyək. Vakal fəaliyyətinə. Ən böyük arzum opera müğənnisi olmaq idi. Doğrudan opera da necədir vəziyyət? Operaya çox təkliflər almışam. Neçə illərdir. 43-ü gözləyirsən, dinləyək. Yox. Yoxsa 60-ı gözləyirsən. 60-ı gözləyirəm, bəlkə getdim. Sadəcə olaraq opera belə deyək də çərçivəyə salandı. Yəni ki, siz də musiqiçisi bilirsiniz ki, yəni orada fa tanallığındandırsa, fa tanallığından da ifa olmalıdır. Xasən bunu soldan super ifa elə dəyişmək olmaz. Çünki o partitura əvvəldən yaxın. Ümumiyyətlə, opera dəymək olmaz. Amma bəzi istisnalar ola bilər axı. Niyə? Baş rolun ifaçıları kimdirsə? Yox, qoymurlar. Çünki onda gərək bütün operanın partiturası əlbəttə ki, dəyişsin. Tutaq ki, Mozart bunu soldan yazırsa, soldan da. Partitura dəyişsin. Hə də. Ona görə biraz... Amma mənə elə gəlir, solistlərin tanallığından da asılıdır bu. Məsələn, elə insan var, sən dediyin kimi, müxtəlif registrlərdə oxuyur. Onları... Yox, ona görə də operada belə deyək də
kontr soprano için öz rolü var, basın öz rolü var. Belki mən milli opera için deyirəm. Mənim repertuarımda bir mahnı var. Mən də bayaq darıxdın oxudun, mən də o mahnı için darıxdım. İndi musiqiçilərdən rica edəcəyim ki, o mahnını ifa edək. Aygün Səmədzadənin bəstəsidir. Bizim gözəl bəstəkarımız Aygün xanıma buradan salam olsun. Aysel Əlizadənin sözlərində ad günü mahnısıdır. Düşünürəm ki, əziz dostlar, bugün də ad günüdür. Çünki bugün bir tarixdir. Bugün bir tarixdirsə, kimlərsə ad gündür qeyd edir. Elə buradan bütün səbəbkarlara səslənsin bu mahnı. Ad günü. Mahnı mənim çox xoşuma gəlirdi.
Ona göre mənim də çox hə, dedim bugün tamaşaçıların da hoşuna gələcək. Gəlir deyəndə gəlirəm mən bu balaca. Necə deyirlər? Aydın Səməzadan mən də burdan salamlayıram. Bəli. Ona mahnı istəyirəm. Hərəyə? Hə. Bəli, belə bir gözəl mahnı mən də istəyirəm. Çünki tarixdir də o cür bəstəkarla da işləmək. Özü səninlə onun işbirliyi daha maraqlı olar. Çünki biraz səni daha belə getmədiyin yollarla aparacaq. Gedək, haradır, gedək. Aydın xanıma buradan salam olsun. Doğrudan da maraqlı anlar işbirliyiniz. Sonra fikirlərində nə var? Məsələn, Müslüm Maqamayev repertuarı aydındır. Biraz əvvəl söylədin, hərbi orkestrlə çıxışların və s. və ilaxır. Daha hansı məqamlara istəyirsən, toxunasan ki, bir 10 il, 15 il sonra bir çönüb repertuarına baxanda, gəldiyin yola baxanda deyəsən ki, nə yaxşı mən bu mahnıları da oxudum, nə yaxşı mən bu repertuara da müraciət elədim. Sənsiz elədim bu yaxında, özümə məxsus elədim. Müslüm Maqamayevdan 4 ton aşağı elədim sənsizi. Mən istəyirəm, sən istər-istəməz, istər-istəməz müasir musiqinin də ifa eləyəsən. Çünki sənin səsində çox gözəl alınar və ehtiyac da var, mən buna hiss edirəm. Çünki fərqli səslər var, fərqli rənglər var, amma sənin səsində çağdaş Azərbaycan musiqi sözlə layiqli mahnılar. Biraz əvvəl Aygün xanımdan özün dedi. Çox yaxşı bir fikirdir, gözəl bir addımdır. İnşallah da gerçəkləşsin. İnşallah. Bax bu kimi addımlar, təzə bir yeniliklər, biraz etno janrlara müraciətin də məni yarı maraqlı olar, yox? Eləmək istəyirəm indi. Biraz elə bir o çərçivələrdən çıxasan da, onu bilmək istəyirəm. Demirəm, ama çərçivədəsən. Artıq işləyirik. Ansambl. Artıq işləyirik, yeni belə deyək də, artıq fikirlər var, hansının üzərindəki çalışırıq. Ki yenilik eləyək, təzəlik verək. Olsun, bəli. Səslənmə düzgün olsun. Və yaddan çıxmış mahnıları istəyirik ki, yeni aranjmanda, yeni belə deyək də, nəfəsdə tamaşaçılarımıza çatdıraq. Xəyyamı istəyirəm, gətirim üzü bu yana, təzdən dil o yana. Aydındır, yaddan çıxmış bizim klasik Azərbaycan mahnıları da belə deyək ki, artıq klasikləşmiş. Klasikləşmiş, əlbəttə. Bəli, mahnılarımız, amma yenilərini də oxu. Mən yenilərini inşallah yazsınlar, ifa eləyək. Çünki sən yəni gözləyirsən ki, yazıb sənə desinlər. Sən özün də biraz bunu axtar, araşdır, bəstəkarlarla zəng elə, danış. Bəzən olur belə. Allah gəni rəhmət eləsin. Naləmir Məmmədli mənə 4 dənə mahnı verib. Allah rəhmət eləsin. Allah gəni gəni rəhmət eləsin. Hazırlamış onları, yoxsa hələ iş gedir? Yox, hələ iş gedir. Çünki istəyirik ki, belə deyək də, səviyyədə eləyək ki. Tələsmişsə? Yox. Həm onun, belə deyək də, ruhu şad olsun ki, onu düzgün ifa elədik. Çünki ağır mahnılardır, yəni adi mahnı deyil. Yəni bir mahnıda hardasa 5 dənə tonallıq dəyişir. Ona görə onu elə keçidini eləməliyik ki, həm qulağı kəsməsin, həm də ki, maraqlı bir şey. Çox doğru. Ərsiyə verin. Çox doğru. İnşallah Allah. Mən də maraqla gözləyəcəm inşallah bu məqamı. Mən bir tədbirdəydim. Rövşən deməli, orada çox belə orta nəsildən də o yana yaşlı nəslin bir nümayəndəsi var idi. İstəmirəm adını söyləyim. O məqamlara istəmirəm belə təfərrüatı ilə girim, amma çox gözəl bir söz söylədi. Dedi, yenilik mütləq olmalıdır. O cür insanın, o yaşda olan Pərvin, bir insanın belə söz deməyi məni çox ruhlandırdı. Dedi, yenilik mütləq olmalıdır. Onlar rəssamlıq işində müəyyən fikir mübadiləsi aparırlar. Xaricdən gələn rəssamlarla fikir mübadiləsi olur. Onların burada ustad dərsləri olur və s. və ilaxır. Onların da sözünü dedi və öz fikrini dedi ki, mütləq yenilik olmalıdır. Çünki yenilik olmayan yerdə inkişafdan söhbət gedə bilməz. O fikir elə bir qalıb mənim beynimdə. Biraz əvvəl mən konservativ yanaşırdım, amma indi görürəm, yox, mütləq lazımdır. Yeni səslər, yeni fikirlər, olsun mahnılarımızda yeni nüanslar. Bu sənin səsində də gözəl anlar. Mən yəni onu söyləmək istəyirəm sənə. Hə də elə bizim layihədə də mən yəni kimin yadındayamsa, yəni sevildim Tutti Frutti mahnısı ilə rock and roll ifa elədim. I feel good ifa elədim. Fall in love ifa elədim. Yəni daha çox Elvis Presley-ə belə deyək də. Biraz bənzərliyin də var. Harda saç düzünün falan biraz bənzər. Üz yox, o saç düzünün. Saçlarım uzun idi. Hə? Hə, yadımdadır. Bir ara saçlarım uzun idi. Yox, belə yadımda deyil, belə yadımda. Yox, belə idi. Məsələ belə idi. Lap yaxşı. Bir şən, şux mahnı eşidək səndən. Eşidək. Olar mı? Eşidək, əlbəttə. Buyur, buyur. Thank you.
qoy almışam qaşını yolda salmışam çaxmağı çaq çırağı tax şamı yandırmamışam yarama üzü almışam qaşını yolda salmışam Kaşını yolda salmışam Çakmağı çat, çırağı tat Şamı yandırmamışam Yarama üzü almışam Kaşını yolda salmışam Yolda çırak yandırıp Məni görüp söndürüp Kaşını yolda salmışam Çakmağı çak, çırağı tak Şamı yandırmamışam Yarıma üzü almışam Kaşını yolda salmışam Güzel Hayyam çok uğurlu anlı bu. Çok hoşuma geldi. O ritimler de böyle basma ritimler, biraz atma terzler var burada. Sonra balaban da var evvelde. Var, çok var, güzel. Var. Seni tebrik ediyorum. Bak böyle mahnıları da diyorum okuyuna. Yani yeniden elaver. Elbette sesüve de. Sen burada hem Hayyam'dan var hem de mahnını pozmamsan. Özünden de var burada. Esas çok o olmalıdır. Bence her nece deyirsiniz aziz musikçiler. İfa çok balanslaştıranda onu yerinde olur. Allah, çok doğru düzgün yerinde olur. Eylesin. Mənim qabağıma bir video çıxdı və həmən videoda köhnə bir zapisdi 93-cü ilin adı zapisiydi. Allah qəni qəni rəhmət eləsin. 93-ə köhnə deyir. Mənim xatirimdə də Allah. Mənim 6 yaşım var idi. Aha. Yəni, kim ifa edirdi orada? Sabir Əliyev. Sabir Əliyev. Xalqatçımız o ifa edirdi. Elə sevdim bu mahnını ki, fikirləşdim ki, elə yeni bir nəfəs verək. Düzdür. Mahnını da yada salaq, şükürlər olsun ki artıq. Bir də majorladındadır, biraz hə də, şən, şux. Sən də o duyğunu verə bilmirsən. Çox, çox yaxşı sağ alınır. Sənə minnətdaram ki, gəldin proqramımıza, biraz söhbət elədik, repertuarına bir nəzər saldıq. Çox sağ ol. İnşallah səndən yeni mahnılar gözləyəcəyik. İnşallah. Yeni konsertlər gözləyəcəyik. İnşallah bir gözəl layihə də eləyəsən. Dediyim məqamları inşallah həyata keçirəsən. Yenə səni studiyamızda gözləyəcəyik. Çox sağ ol. Minnətdaram dəvətinizə görə, musiqiçilərə minnətdaram. Doğrudan da Azərbaycan musiqisinə dəyər verdiyinə görə sənə minnətdaram. Sağ olasın. Həmişə daima düzgün musiqimizdən danışırsan, düzgün musiqimizi təbliğ edirsən və çalışıram gücüm nisbətində Şimanda kimi, bütün aha. Azərbaycan musiqisini təbliğ edən xaricdə tanıdanlar Güzel üçün fikirdir. Hamısı var olsun hamısının buradan
salamlayırıq. Hamısı var olsunlar. Doğrudan da Azərbaycan musiqimiz çox gözəldir, çox zəngindir. Bunu həmişə deyirsən, çox sağ ol minnətdarım. Sən də sağ ol. Azərbaycan musiqisi gözəldir. Bilmirəm, Azərbaycanın hər dəfə mən bu məqamı söyləyirəm, muğamından irəli gəlir. Çünki çox gözəl, geniş bir mən deyərdim ki, musiqi coğrafiyasını əhatə eləyir. Özəyi də Azərbaycan muğamı olaraq. Bilmirəm, iqlimdən irəli gəlir gənəcə. Biz digər mahnıları da çox gözəl ifa edirik. Biraz sən sərgilədin. Sonra repertuarında nə qədər italyanca var, digər dillərdə var. Mən də çalışıram şərq dillərində ifa edeyim. Bir-iki dəfə olub ingiliscə də oxumuşam. Sonda sizə xülasə bir türk mahnısı istəyirik, təqdim eləyək. Xayyamla bir yerdə. Yəqin ki, baxmışsınız, məşhur Issız Adam kino filmi var. O filmdən bir soundtrack-ə çevrildi, amma mahnı illər öncə yazılmışdı. 70-in sonlarında yazılan bir İspan, səhv eləmirəmsə, melodiyasıdır türk sözlərində. Amma filmdə də gözəl bir soundtrack-ə çevrildi. Biz də sevirik bu filmi və bu mahnını ifa edirik. Düşünürəm ki, siz də bir dinləyici kimi sevirsiniz. Bax, bu mahnı ilə sizinlə sağollaşırıq. Uğurlar, əziz dostlar. Bugünkü qonağım Azərbaycanımızın əməkdar artisti Xəyyam Mustafazadə idi. Acılar geçer zamanda, aşka tövbe demem ben. Görürsün sevince yeniden. Anlamazdın, anlamazdın, kadere de inanmazdın. Hani sen acıda, kalpsizlerde olamazdın. Dilerim ki mutlu ol sevgilim, sen olmazsan bile hayat gülsün sana. Günahım boynunda, ağlayan bir çift göz bıraktın arkanda. Dilerim ki mutlu ol sevgilim, ben olmazsam bile
hayat gülsün sana. Günahı boynunda ağlayan bir çift göz bıraktın arkanda. Lay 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 lay. Bıraktın arkanda.